Salam, axşamınız xeyir. Hörmətli Bakı FM radio dinləyiciləri və Bakı Milli Televiziyasının tamaşaçıları, sizinlə efirdə mən aparıcı müğənni Nizami Kəlbəcərlidir. Verilişimiz bir çox aktual, müasir çağdaş Azərbaycanımız, vətəndaşlarımızın istəkləri, problemləri və s. məsələlərdə sizə yaxından dəstək olmaq missiyasını daşıyır. Eyni zamanda tanınmış, xalqın, dövlətin hörmətini qazanmış ziyalı qonaqlarımızla efirimizdən çox dəyərli və maraqlı söhbətlər, tövsiyələrlə huzurunuzda olacağıq. Bugünkü ilk verilişimizin də çox hörmətli qonağı, Azərbaycan Yazıçılar Birliyinin üzvü, Azərbaycan Jurnalistlər Birliyinin üzvü, şair, publisist, çox hörmətli ziyalımız Mürvət Qədimoğlu Həkəridir. Online xidmətimiz aktivdir. Sizin SMS-lərinizi gözləyirik. Bura çox maraqlıdır. Bizimlə qalın. Toylarımızdakı o şah bəzəmə məsələsi. Elə gəlinin o maşınlarda gəlinin aparması sonralardan çıxdı ortaya. Atı bəzəyirlər. O atın üstündə gəlinlərimizin... Gəlin utancaq olardı. Toydan hətta bir ay sonra bizə çıxartma anı arasında. Bunlar unuturur. Çox gözəli bir. Bilirsiniz, ona görə bu sualı verdim ki, o ailələr dağılmırdı da, heç arzulamazam xalqıma. Ailə, yəni bizdə bir söz vardı, bir dəfə qurular, nəsilli, nəcəbətli, nəvəli, kötücəli olardı. Yəni mən tarixə az keçmişə nəzər salanda çox... Siz elə gəlmirmi ki, biraz o böyük-kiçik pərdəsin haradasa götürülməsi, yəni bu yaxşı olub, heç də onlara gənc ailələr aparmır. Haradasa keçmişdən bu gözəl adətlərimizi... Heç bir millətdə, hamısına nümunə olan bu adətləri biz biraz da qabarıq formada daşısaq, möhtədər ailələrimiz biraz da çoxalır. Mən elə düşünürəm, siz nə düşünürsünüz? Xalqın içində olan bir ziyalı kimi, xeyirlərdən şəhərlər qoruram, yəni tədbirlərdə görüşlərdə oluram və elə adicə bir şeyi götür ki, şəhərlər tutaq ki, şey gedəndə biz avtobusa eləşirik, ya metroya minirik. Mən son neçə ildir artıq əlində bir kitab götürüb oxuyan, gənclərimizə rast gəlmirəm. Gənclərimiz əyləşirlər hamısı. Bilirsiniz, Aşiyyəçin çoxu deyir ki, internetdə hamısı var bilə. Amma dili formalaşmaq üçün siz bu işin mütəxəssisiniz. Dili formalaşmaq üçün kitab oxumaq. Onlar tamam başa şeylərdir. Kitab oxumadan canlı olaraq özün əlinə alıb kitab oxumaq. Bəli, mif bədəniyyətini inkişaf eləmək olmaq. Orada kökələrinin barmağından ilə gedir fırlandanın o kitab oxumaqda deyil. O baş kirləməkdir və üzr işləm, müfadə möhür, bəlkə yerinə düşmür, başı xarab eləməkdir. Bir aşıya üçün, Vidadi babanın vicdan susanda əsərini mən 5-ci sinifdə olanda oxumuşdur və bizdən istəyirlər də tələb verirlər. Yan təfilində kitab olmaq. Elə olurdu ki, onun üçümüz, dördümüz oxuyurdu, iki saat birimiz oxuyurdu, iki saat birimiz oxuyurdu. Mən istəyirəm o... Mən sizə keçid almazdırım, bu adətlərindən, müəyyən adətlərindən keçid almazdırım şeylə. Mən də bir Kəlbəcə torpağının evladı kimi o müəyyən adətənələri, o sual verdiyim adətənələri görüb, gözəl adətənələri görmüş birisi kimi bəlkə o Kəlbəcərdən gəlir də ki, su dolduran deyil, ağır, o bulaqların, o cəmaatın içində belə sıxılır, yəni necə deyilər, çox utancaq olardı bizim qız gəlinlərimiz, biraz ağır, həyə isməti. O gəlin sizcə onun ağladan səbəb nə idi? O şehriniz çox təsir edir, bir də çadırda dünyaya o yatırma. Bir də öncə istəyərdim, hələ bundan öncə deyim. Siz deyirsiniz, bu yaz Qarabağa gəldi mi? 4 aprel hadisələrindən sonra bir şeyiniz var ki, deyərsən, az olsa gəldi. Qarabağa gəldi mi? O, xarş edirəm, o ardıcı soru, o bir şeylə də ayar. Mən o şeylərin hamısını, yəni imkanımız daxilində o şeyləri oxuyacaq, amma sizin o sualınız yerinə düşür, yəni birbaşa ona cavab vermək istəyirəm ki, bu yaz gəldi Qarabağa deyəsəm. Hamızın yararlı yeri, hamızın ardımız. Bakıdan baxanda görünür daha. Bu qəm ürəklərdən silinir daha. Baharın gəlişi bilinir daha. Gəldi çölçə mənə dağa deyəsəm. Bu yaz gəldi Qarabağa deyəsəm. Bu bahara ümidim çox demişdim. Neçə bahar ötdü, fəsil dəyişdi. Qəhlərin gülməsi bu yaza düşdü. Qızlar gəldi buzbulağa deyəsəm. Bu yaz gəldi Qarabağa deyəsən. Viran qalmış yurt yuvalar sevindi. Solğun düşmüş bahçe bağlar sevindi. Doğma səsdən qarlı dağlar sevindi. Günəş düşdü bahçe bağa deyəsən. Bu yaz gəldi Qarabağa deyəsən. Gözüm parçalandı, tükəndi səbir.
Hər əskər bir pələng, hərə bir bəbir, top tüfək səsindən gül ətri gəlir, bahar gəldi dəli dağa deyəsən, bu yaz gəldi Qarabağa deyəsən. Bu günü gözlədik illərdən bəri, düşmənə məzardı döyüş səngəri, sənə halal olsun vətən əskəri, daha çıxar el yaylağa deyəsən, bu yaz gəldi Qarabağa deyəsən. Məramın məqsədin aydından aydın, şanlı şöhrətimi dünyaya yaydın, vətən gözün aydın, xalq gözün aydın, nur süləndi olu ocağa deyəsən, bu yaz gəldi Qarabağa deyəsən. Biz bu yaza quzu qurban demişdik, Şuşaya qurbandı yüz can demişdik, qalx ayağa Azərbaycan demişdik, səda düşdü sola, sağa deyəsən, bu yaz gəldi Qarabağa deyəsən. Daha sil gözünün yaşını mürvət, bəsdi daha dik tut başını mürvət, verdilər yağının aşını mürvət, daha gəldi can bıçağa deyəsən, bu yaz gəldi Qarabağa deyəsən, bu yaz gəldi Qarabağa deyəsən. Təşəkkür edirəm, Mürvət Məmin. İnanın ki, sizin şeirlərinizə qulaq asdıqca çox insan kövrəlirsə də şeiri elə deyirsiniz, elə yazırsınız. Bu işdən, hər şey işdən gəlməlidir. Bu musiqi də belə, dinlər sənətində belə. İşdən gəlməyən də biraz insanlara çatmır. Sizin içinizdən gəlir bu duyğular. Ona görə şeiriniz belə mükəmməldir. Oxucular ona görə sizi çox, milyonun oxucular çox sevir. Şəxsən mən özüm Sizi dinlədikcə mən elə bilirəm ki, Bəhman Vətənoğlu torpağı zəmiyyəşim, elə bilən Bəhman Vətənoğlu studiyamızdadır, Şücayət. Ən azı 4 sətrində böyük mənalar, romanların verə bilmədiyi mənanı kəşf edib verə bilən, elə bilən Ramiz Rövşən buradadır. Çox gözəl, çox gözəl, yəni sizin yəni şeirlərinizin, diksiyanızın, onu çatdırmaq bacarığınızın qurğunu yəni. Siz o görən bu yaz Qarabağa gəldi şehrində, indi mən başa düşdüm ki, niyə döndünüz o apir şəhidlərinə? Bəli, o torpağın bir şəhidə baş çəkdik biz orada, indi onun haqqında geniş bir mövzumuz, verişimiz olacaq. Təbii ki, düğün onu ziyarət ötəri toxunuram. Siz elə ona görə ora döndünüz ki, o torpağa yazı biraz gətirdi və canını vətən yolunda qurban verdi və dediniz, biz bu şəhidin evindən, ailəsindən ötəri keçə bilmərik. Sizdə olan vətənpərvərliyə ona afərin deyirəm, sizdə olan milli qürura afərin deyirəm. Gənclərimizə nümunəsiz. O şeiri amma mənə çox təsir edir ki, o heç yadından çıxmır. Qəmgin noktada istəyirsəm də belə köklənməyə boşluyub. Qəmin özünü insan yaşayanda sevincin dadını daha gözəl duyur. O həsrəti daha gözəl duyur və oturmağa can atmağa daha meyil olur. İstəyərdim Kəlbəcərdən gələn gəlin, çadırda dünyaya oğul getirmə. Bunu nə fikirləşdiniz, nə gördünüz, sizi bu şeiri deyəsiniz? Bəli, nə məcbur oldu ki, siz bunu yazdınız? Mən öncədən gündələdim, mən əzəldə burada yaşamaq planlamadım. Amma mən Bakının Günəşli qəsəbəsində yaşayıram. Kəlbəcərli yurtdaşlarımız köşkün gəldilər və bizlə üzbəyiz binada məskunlaşdılar. Və mən bir səhər işe gedəndə gördüm ki, Kərbəcərli qız gəlinlər bizim evin qarşısındakı su kranından su götürmək üçün növbəyə dayanıblar. Biri də əllərini boynuna qoyub xəyala dalıb, yanağından da yaş axırdı. Bedrəsi də yanındaydı. Mən düşündüm ki, yəqin bu Kərbəcərin qırra çaylarını, şırşır bulaqlarını yadına salır. İndi bir vedrə su götürmək üçün növbəyə durur. Ürəyim qana döndü və həmin o Kərbəcərdən gələn gəlin şehri yarandı. Buyurun. O gəlinin elə bir ki, qəlbindən, ürəyindən keçənləri, təkcə o gəlin üçün yazılmamışlar əlbəttə bu şeir, o da bir bəhanə idi. Bütün gələn, Qarabağdan gələn, düşman taftağın altında olan torpaqlarımızdan çıxıb, müvəqqəti olub gəlib Bakıda məskunlaşan gəlinlərimizə, analarımıza, bacılarımıza həsr olmuş bir şeydir. Kəlbəcərdən gələn gəlin amandır, ürəyimi qan eləməsən Allah. Günəşlinin çöllərində mən indi hardan alım gül bulağımı sabah. Zamanların pozulubdur pərsəngi, gül sinələr güllələrə tuş qalıb, isti suda qamla dolub səhəngin, günəşlidə vedrələri boş qalıb. Hardan alım o aynalı bulağı, uynasan, daranasan hər səhər, çətinsə də çəkməlisən bu dağı, növbələrə dözməlisən bir səhər. Qəlbim yandı, qəmli gördüm üzünü, gözün əmli xəyallara dalmışam, Kör olaydım, görməyəydim bu günü, dağlar qızı kör, nə günə dalmasam. Saç dağınıq, solubdur al yanaqlar,
Hər gördüyün sənə böyük zərbədir. Gəl-gəl deyir, orada şırşır bulaqlar, burada suya, çörəyə də növbədir. Başların ömür kəsir ömürdən, kədərimə yeni kədər yapılar. Bu talih çıxmaq olmaz əmirdən, gün gələr ki, xilaskarın tapılar. Qeyrət bir gün yatmışları sirkələr, Allah bir gün ağıl verər bizə də. On ilparlı bulaqlarda gün gələr güynarsan, daranarsan təzədən. Səni belə qəmli görmək yamandır. Sil gözünü, yaraşmayır sənə ağ, kəlbəcərdən gələn gəlin amandır, ürəyimi qan eləməsin Allah. O gün o gəlini elə görməyim, yəni bir daha, o sonda da qeyd edirəm, bir gün qeyrət yatmışlar, silkələr, Allah bir gün ağır verər bizə də. O ilfarlı ulaqlarda gün gələr, o gəlinlərimiz yuyunacaq, daranacaq inşallah. O şey o ağrıcıdan elə yaranmışdı. Və mən elə biləm ki, bütün torpaq həsrətli, yurt miskinli insanların ağrılarının hamısının üzəsindəki olan bir şeydir. Bir dənə də kesilələr, əzəm olsaydı kesin, onu da çox sizi çox beləncədə sizə fəqat olmuşam. Sizin şehrinizə həcəmsiz günlərlə, saatlarla, günlərlə, deyərdim ki, aylarla insan doymur. İnanınız güclü, təmiriniz, rəvanlarınız üstə olsun. Allah sizi, ikimiz ziyarınızı örnək olamazsa qalıb kimdən, gənclərinizin üzərindən həsi eləməsin ki, sizin kimi dəyərli söz sərqlərindən gözəl nəticələr, gözəl vətənpərdər ruhda gənclərinizi yetişə bilir. Mən istəyirəm, yeri gəlmişkən bir şey bilirim. Bugün siz müğənnilər də deyək ki, müğənnilərimiz, sənətkarlarımız, xanəndələrimiz, şairlərimiz, yazıçılarımız, elmi sənət adamları, bugün bunların hamısı özünü qaçqın köşkün hiss eləməsə, özünü Qarabağlı hiss eləməsə, o torpaqlara geri qayıtmaq bizim üçün çətin olacaq. Məsələn, mən sizi çox yaxşı tanıyıram, bu yaxşı bir 30-dan çox ölkədə olmuş bir müğənni kimi, mənim də yaxşı tanıdığım, hörmət elədiyim, sevə-sevə mahnılarına qulaq astığım gözəl sənətkarımız Məmməd Bahar Bağırzadənin yanında olmuşsunuz, deyək ki, şəhidə olmuşsunuz. Bəli, və sizin mahnılarınızı dinlədikcəm, doğrudan da insan sizin sözünüz olmasın, elə buradan durub o torpaqlara getmək istəyir. Təşəkkür edirəm. Bilirsiniz, hər şey işdən də olmalıdır. Hər şey insan yaşayan da, yəni deyirəm, bu dəqiq olmalıdır. Bu nədir? İnsan bir şeiri də işdən yaşayan bu şeir gözəl alınır. Musiqi də mən elə başa düşürəm ki, işdən o hissləri yaşayanda mükəmməl olur. Çox sağ olun, siz özünüz dəyərlisiniz ki, dəyərlərə qiymət verməyə bacarırsınız. Nürvət Hanım, bir dənə musiqiyə keçid alır, sonra çadırda dünyaya gələn uşaq nə olar, nə inir, yəni onu da ardınca həmən elə o şeir. Bizimlə qalın, onlayn xidmətimiz açıqdır, əziz dinləyicilər. Xatırladım ki, hər həftənin bazar ertəsi axşam 8-dən 9-a kimi sizin canlı efirdə qonağınız mən, aparıcı müğənni Nizami Kəlbəcərlidir. Hər həftənin bazar günü axşam saat 8-dən 9-a kimi isə televiziyaya verilişimiz ekranlarımızın qonağıdır. Bizimlə qalın, bura çox maraqlıdır. Bizim verilişimizdə xalqın sevilən, sayılan, seçilən sənətkarları, şairlər, müğənnilər, sənət adamları, tibb adamları, demək olar hər mövzunu əhatə edən, xalqı maraqlandıran problemlərə cavab verə biləcək, onları maarifləndirə biləcək bir insanlar olacaq. Çox sağ olun. Mən inanıram xalqımız o yerdədir ki, bir əmrə bu xalq, qadını da, kişisi də bir əmri gözləyir. Sadəcə bizim Ali Başkomandanımız özü bilir ki, ulan gecikdir, gedir. İstəyir ki, bu torpaqlar ikisi. Sizin andırıram ki, mən bilirəm, inanıram, görmüşəm hər hissələrdə olduqca, konsertlərdə, planda, tədbirlərdə. Bizim üç günə bütün Qarabağ azad eləməyə qüdrətli ordumuz var. Allah vətənimizi qorusun. Verilişin sonunda istəyərdim ki, bizim dinləyicilərimizə, tamaşaçılarımıza, yaradıcı heyətimizə, verilişimizə arzularınızı bildirərdiniz. 4 dəqiqə vaxtımız var ki, sizin
ilk verilişinizdir və mən də verilişinizin ilk qonağıyam. Bəli. Mənim üzərimə burada haradasa böyük bir məsuliyyət də düşür. Yəni bir söz adamı olaraq, vətənpərvər bir insan olaraq mən sizin bu vətənpərvər ruhda yazılmış verilişinizə, çəkilişinizə, sizə uğurlar arzulayam. Sizə uğurlar arzulayam. Çox yaxşı bir işlə məşğul olursunuz. Təşəkkür edirəm. Mənim ayağımda sayalı olsun, sizin İnşallah. Verilişiniz də qoy, davamlı olsun. İnşallah. İnşallah. Dediyim kimi, bundan öncə də dediyim kimi, sizə də, rəhbərliyinizə də çəkilişə iştirak edəmin hamısına uğurlar arzulayıram və növbəti verilişlərinizin inşallah tezliklə o tapdaqlarla inşallah, tapdaqlarla inşallah, orada edək və inşallah televiziya layihəmizdə də Allah qorusun. İnşallah biz sizinləyik, çünki sizinlə də olmalıyıq. İnşallah elə bir verilişimizdə də sizin ailənin qonağı olaraq görmək istəyirik. Sizə kimi kimi ziyalıdan, sizə kimi ziyalını görmək, sizə kimi ziyalının tərbiyələdiyi ailəni, vətənin yetişdirdiyi oğulları görmək, onları necə bir vətənpərvərlik ruhunda necə tərbiyə edirsiniz. Bunları da çəkərik, xalqımıza təqdim edərik. Bizim xalqımızın çox nümunəvidir, çox örnək, necə deyərlər, adət-ənənələrinin yaşadanlarımız var. Onlardan biri də sizsiz. Bu sizin şeirlərinizdə, bu sizin özünüzə hörmətinizdə, xalqa hörmətinizdə bir ziyalı olaraq mən özüm şəxsən çox məclislərdə şahid olmuşam. Çox şahid olmuşam. Mürvət müəllim, çox xoş oldu. Deyərdim ki, bu saat, bu bir saat vaxtımız necə gəldi keçdi. Valla, heç doymadım. Mənim üçün bir an olaraq. İnşallah yenidən sizin studiyamızda bu gözəl, sevilən, dinlənilən baxımlı kanalımızda, Bakı Milli Televiziyasında və Bakı az online televizyonumuzda görməklə məmnunum. Bir daha deyirəm ki, çox xoş gəlmişdir. Sağ olun, siz də sağ olun, sizlərə uğurlar arzulayıram. Təşəkkür edirəm. Bununla da verilişimiz sona çatır. Hörmətli tamaşaçılar, öncədən deyim ki, az öncə də xatırlatmışdım verilişin əvvəlində. Mənim televiziya layihəm biz sizinləyik. O da çox böyük, geniş mövzuları, hər bir problemləri işıqlandırmaq, həmişə, hər zaman yəni adından da göründüyü, biz sizinləyik, sizin yanınızdayıq. Yaxşı, sizi düşündürən əlavə nə problemləriniz olsa kanalımıza müraciət edin, məktubla. Xatırladıram ki, telefon nömrələrimiz, studiyamızın nömrələri də həmişə aktivdir. Məktubla müraciət edə bilərsiniz. Eyni zamanda buradan xatırladıram ki, şəxsi, yəni mobil nömrə ilə də əlaqə qurmaq şansı var sizdə. 077-366-24-66-dan NAR mobil operatorlarımız 055-221-0198 Baksel abunəçilərimizdə və istənilən operatorlardan ev telefonlarından müraciət edib problemlərinizi, işıqlandırmağınızı və ya nə olsa istəklərinizi, verilişlə bağlı fikirlərinizi bizimlə bölüşdürə bilərsiniz. Bir daha sizinlə sağollaşıram. Gecəniz xeyirə qalsın. Bununla da verilişimiz sona yetdi. Həftənin bazar ertəsi saat 8-də radioda onlayn xidmətə bizi dinləməyi unutmayın. Bazar günü isə yenə saat 8-dən 9-a kimi ekranlarınızı qonaq edin. Gecəniz xeyirə qalsın. Hələlik deyirəm.